Bugün Vətən Müharibəsi şəhidi Polkovnik Leytinant Mehman Qəmbərovun doğum günüdür. Şəhidin doğum gününü məzar üstündə yaxınları, ictimaiyyət nümayəndələri və xidmət etdiyi hərbi hissənin şəxsiyyəti iştirak edib. Qeyd edək ki, Vətən Müharibəsi şəhidi Mehman Qəmbərov yaşasaydı bugün qələbə sevinci ilə 40 yaşını qeyd edəcəkdi. Vətən Müharibəsi zamanı şəhid olmuşdur. Şəhidimizin döyüş yolu haqqında onu deyə bilərəm ki, şəhidimiz qəhrəmancasına döyüşüb şəhid olmuşdur. Şəxsi keyfiyyətlərinə gəldikdə isə şəhidimiz çox vətənpərvər, çox tabiçində olan şəxsiyyətə qarşı diqqətli və qayğıkeş bir zabit yoldaşımız olub. Xidmət etdiyi müddət ərzində şəhidimiz öz peşəkarlığı ilə, öz bilik təcrübəsi ilə daima fərqlənmişdir. Şükür eləyirəm ki, heyli oğlun anasıyam, heyli oğlun bu qədər dostu tanışı var. Fəxr eləyirəm, hamınızdan fəxr eləyirəm. Mən fəxr eləyirəm ki, Mehman Qəmbərovun həyat yoldaşıyam. Mehman Qəmbərovun iki igid evladı var. Nurlan Qəmbərov, Ceyhan Qəmbərov. Günlə belə də evlatları onun arzularını həyata keçirəcək, davam eləyəcək, ruhu şad olacaq. Polkovnik Leytinant Mehman Qəmbərovun oğluyam. Bugün onun cənnətdəki ilk doğum gününə yığışmışıq. Mən atamla fəxr edirəm. Fəxr edirəm ki, belə bir insanın oğluyam. Şəhid Polkovnikin doğum gününə Bərdə ilə yanaşı, digər rayonlarda olan şəhid ailələri də qatılıb. Qeyd edək ki, Polkovnik Mehman Qəmbərov Vətən müharibəsində göstərdiyi xidmətə görə Qarabağ, Vətən uğrunda Füzulinin azad olunması medalları ilə təltif edilib.